Bu gündən etibarən pediatrik xəstəliklərə multidisiplinar yanaşma mövzusunda beynəlxalq elmi konfrans öz işinə başlayıb. Tədbir Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsi Elmi Təcrübə və Tədris Mərkəzinin və Mərkəzi Gömrük Hospitalının təşkilatçılığı, Mərkəzi Gömrük Hospitalının rəsmı tərəfdaşı Florence Nightingale Xəstəxanalar Qrupunun eləcə də Update in Medicine MMC şirkətinin dəstəyi ilə baş tutub. 1 iyun uşaqların beynəlxalq müdafiəsi gündə həsr olunmuş konfransda Dövlət Gömrük Komitəsi Tibb Xidmət İdarəsinin rəisi Ceyhun Məmmədov tədbir iştirakçılarını salamlayıb. Bildirib ki, uşaqların sağlam böyüməsi və inkişafı ən vacib ümumbəşəri məsələlərdən biridir. Uşaqlara diqqət və qayğı dövlətin daim nəzarətindədir. Bundan başqa Ceyhun Məmmədovun sözlərinə görə Prezident İlham Əliyevin təşəbbüsü ilə uşaqların sağlamlığı üçün atılan mütərəqqi addımların nəticəsidir ki, müasir Azərbaycanda perinatal və postnatal xidmət, neonatologiya, pediatriya və uşaq kardiologiyası kimi vacib sahələrdə nəzərəçarpan nailiyyətlər əldə edilib. Bundan başqa, o, uşaqların sağlamlığının qorunması istiqamətində dövlət səviyyəsində keçirilən işlərdə birinci vicey prezident Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın böyük əməyi, əvəzsiz xidmətləri olduğunu bildirib. Çıxışın sonunda Ceyhun Məmmədov konfransın işini açıq elan edib. Konfransın rəsmi açılış hissəsində eyni zamanda Flores Nightingale Xəstəxanalar qrupunun icraçı direktoru Sinan Nazif Aran, Dövlət Gömrük Komitəsi Tibb Xidmət İdarəsinin elmi təcrübə və tədris mərkəzinin rəisi Rəşad Mahmudov, UNICEF-in Azərbaycan nümayəndəliyinin səhiyyə və qidalanma proqramının rəhbəri Tövfə Cəmilova, Səhiyyə Nazirliyinin baş neonatoloqu Rüstəm Hüseynov və Ankara Universiteti Tibb Fakültəsinin professoru, Neonatologiya cəmiyyətinin üzvü Ömər ERDV konfransın rəsmi açılış hissəsindən sonra elmi hissə Azərbaycan və Türkiyənin aparıcı tibb müəssisələrinə çalışan yüksək ixtisaslı mütəxəssislərin məruzə və təqdimatları ilə davam edib. Kardiolooji və neonatoloji panellərin ibarət olan ilk gündə təqdimatlarla yanaşı yerli və beynəlxalq mütəxəssislər arasında təcrübə mübadiləsinin təmin edilməsi üçün sual-cavab sessiyaları və panel müzakirələri də nəzərdə tutulub. Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin davamlı tibbi təhsil Til üzrə elm və tədris tədbirlərinin akkreditasiya qaydalarına əsasında akkreditasiya olunaraq 21 DTT balı qazanmış və Zoom platforması üzərindən 300-dən çox mütəxəssisin iştiraki ilə öz işinə başlayan konfrans 3 gün davam edəcək.